Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Haber verdiğimiz kimi kertenkden eziyet çeken emektar artist Tunzale Aliyeva vefat edip. Tunzale Aliyeva'nın rafiqesi aktrisa Ülviye Aliyeva Telegraf.com'a açıklamasında bu sözleri deyip. Hazırda Milli Onkologiya Mərkəzindəyik. Tunzalənin cənazəsi xəstəxanada morqdadır. Ailəsi də buradadır. Atasının Gəncədən gəlməsini gözləyirlər. Buradan Heydər məscidinə aparacaqlar. Sabah öz vəsiyyətinə əsasən Bakıda dəfin olunacaq. Yəqin ki, vida mərasimi olacaq. Qeyd edək ki, Tunzalə Əliyevanın 49 yaşı var. Allah rəhmət eləsin.